Xoş gördük izleyiciler. Kanal 13 efirinde 24 dəqiqəlik proqramımıza başlayırıq. Artıq torpaqlarımızın, Qarabağda 27 ildir işğalda olan torpaqlarımızın azad olunması əməliyyatları özünün 7-ci gününə daxil olur və ordumuz bu günlərdə düşmənin üzərində qələbə qazanmaqla bərabər, təbii ki, şəhidlərimiz də var, ruhları şad olsun. Amma biz, təbii ki, bir millət olaraq, bir toplum olaraq, Qarabağın bir qarışının belə düşmən tapdağında qalmamasına qədər bu döyüşlərin davam etdirilməsinin tərəfdarıyıq. Və belə bir günlərdə Bakıda, Azərbaycanın ayrı-ayrı nöqtələrində ictimai-siyasi qurumlar, vətəndaş cəmiyyəti institutları, medianın öhdəsinə nələr düşür? Bax, bugün yenə də bu haqda danışacağıq. Bizim də olun, bizdən ayrılmayın, az sonra söhbətimizə başlayırıq. 24 dəqiqəlik verilişimizin bugünkü qonağı Azərbaycan Xalq Partiyasının sədri, keçmiş başnazir Pənah Hüseyindir. Pənah bəy, xoş gördük. Xoş gördük. Millət olaraq qəzamız mübarək olsun. Yəni, şəhidlərimiz var, onların ruhları şad olsun. Və bugün siz siyasi partiyaların öhdəsinə də mənə də gəlir ki, olduqca məsuliyyəti vəzifə düşür. Və görünən budur ki, artıq Azərbaycanda, xüsusilə paytaxtda siyasət yoxdur. Yəni, hər kəs bir əskərə çevrilib. Siz necə düşünürsünüz? Müharibə gedir, savaş gedir. Və ölümünə savaş gedir. Və bu hansısa bir siyasi, dini bir savaş deyil. Bu hakimiyyətlərin, tayfaların apardığı bir savaş deyil. Bu vətən savaşıdır, vətən müharibəsidir, xalq müharibəsidir. Və bu müharibədə Azərbaycan, Azərbaycan xalqı, vətənin Azərbaycan sayan, dövlətin Azərbaycan dövləti sayan hər bir fərd, burada bir əskərdir və sizin müşahidənizdə yaranan təəssürat da yəqin onunla bağlıdır. Hamı vətən üçün, hamı qələbə üçün səbərbər olunubdur. Kimi canı ilə, kimi malı ilə, kimi sözü ilə, kimi silahı ilə. Yəni, və çox qürur verici olan bir haldır ki, indi bilirsiniz, cəbhədə yaxını, əzizi, qohumu olmayan ailə yoxdur. Yəni, biz cəbhədəki əhval-ruhiyyəni, əskərimizin əhval-ruhiyyəsini çox yaxşı bilirik. İçkilərimiz var, yaralılarımız var. Düşmən müqavimət göstərir, amma görünməyən bir ruh yüksəkliyi var. Hətta məlumatlar gəlir ki, heç cür yaralıların bir çoxu ki, ayaq üstə olur, silah tuta bilir, hospitallara getmək istəmir, yoldaşlarının yanına döyüşə qayıtmaq istəyir. Arxada da eyni bir halı biz müşahidə edirik. Göz yaşı, ağlayış, əlbəttə ki, əzizinə ağlamaq da, yəni bu bir qəbahət deyil. Əlbəttə. Amma tam bir, yəni, həqiqətən analoğu olmayan bir hallardan biridir ki, hamı bir oğlum gelib, o birisi də vətənə qurban deyir. Hamı bitsin deyir bu. Daha bunu davam eləmək olmaz. Bizim indi bugün uşaq olan, körpə olanlarımız torpağımızı azad görsün, müharibə görməsin. Biz başqa-başqa vəzifələri yerinə yetirək deyirlər. Bu da bir haldır. Ölkənin siyasi elitası da bu məsələdə həmrəlik və birlik nümayiş etdirdi. İndiki iqtidara, onun rəhbərliyinə, onun siyasətinə, daxili siyasətinə, münasibətindən asılı olmayaraq, hətta ən radikal sayılan siyasi qüvvələr də öz bəyanatlarını, açıqlamalarını verdilər, bir yerdə bir oldu bəyanatlar. Bugün mən hesab edirəm ki, burada 5-ci kolon rolunu oynayan, savaşın getdiyi müddətdə, müharibənin getdiyi müddətdə xalqın içərisində fitnə salmaq istəyən, rəxnə salmaq istəyən, bölücük eləmək istəyən, onu siyasi cəbhələrə bölmək istəyən, onu illərə bölmək istəyən, tarixlərə bölmək istəyən dairələrdir. Lazım olsa, bu barədə konkretə danışırıq. Şübhəsiz, mən elə siz açığı mövzuya daxil olduz. Bugün Azərbaycanda internet məkanında ciddi məhdudiyyətlər var. Hərbi vəziyyət dönəmidir. Əskərimiz ön cəhbədə savaşır, amma biz də jurnalistlər olaraq bu cəhbədə savaşmalıyıq. Kimlə savaşmalıyıq? Düşmənin informasiya şəbəkələri ilə savaşmalıyıq. Siyasətçisi ilə, jurnalisti ilə, həkimi ilə və s. Təəssüflər olsun ki, bizdə problem var, amma Azərbaycanın efir məkanında illərdir etimadı itirmiş bir Azərbaycan efir məkanı var. Bu günlər təqdir edirəm Azərbaycanın bəzi ölkə daxilindəki milli tezliklərdən yayılan kanallarımız, internet kanalları olmayan söhbət, satelayt və daxili televiziya kanallarından gedir. Bəzi verilişlər qoyublar, amma hər halda
Bugün Millet Alternatif Xəbəri də məhz Kanal 13 efirindən almaqla daha çox əhval ruhiyyəsi yüksələ bilər. Yəqin mənim razılaş. Amma çox təəssüflər olsun ki, elə siz dediniz, illərə bölmək davam edir. Bir neçə gün bundan əvvəl bu 50 partiyanın müraciəti var idi ölkə prezidentinin Ali Başkomandana. Ora qoşulmamaqla bağlı partiyalar haqqında ciddi belə bir AXCP və müsavat haqqında çox ciddi deməli, təhrik edici xəbərlər idi onlar. Gerçəkdən onların məncə indi yeridir. Və həm də həqiqətə uyğun olmayan xəbərlər idi. Yəni biz bunu araşdırdıq, müəyyən elədik ki, həmin partiyaların hər ikisinə, onların rəhbərliyinə belə bir bəyanatın hazırlanması və bu bəyanata qoşulma haqqında hər hansı bir formada, hər hansı bir şəkildə təklif belə olmayıb, xəbər belə çatdırılmayıb. Sonradan yəni bu məsələnin mən təfərrüatına getmək istəmirəm. Yəqin ki, tarixdə bunu gələcəkdə savaşdan sonra bəzi məsələlərin üzərinə qayıtmaq lazım olacaq. Onu bir hər halda bir anlaşılmazlıq kimi xarakterizə elədilər və mən çox arzu edirəm ki, həqiqətən də bu bir anlaşılmazlıq olsun və yəni bir hansısa bir gizli məramdan irəli gələn bir bu aksiya olmasın, hərəkət olmasın və yəni sizin dediyiniz kimi yəni %100 mən sizə deyim ki, saat təxminən 10 radələrində Müsavat Partiyasının başqanı Arif Hacılının dövlətin və ordunun yanındığı bəyanatı olubdur. Saat təxminən 12 radələrində AXCP-nin sədri Əli Kərimlinin demək oxşar məzmunlu bəyanatı olubdur və dediyiniz bəyanat isə təxminən saat 4-5 radələrində açıqlanıbdır. Mənim özümə o barədə saat təxminən 4 radələrində, 3-4 radələrində səhv eləmirəmsə məlumat gəldi, mən mətni istədim, mətnlə tanış oldum və demək bizim Azərbaycan Xalq Partiyasının da həmin mətnə qoşulduğunu bildirdim. İndi biz deyə bilmərik ki, məsələn, hansısa partiyalar %100 bunu imzalayacaqdır ya imzalamayacaqdır. Amma hər halda təklif olmayıbsa, məlumat verilməyibsə, imzalamadılar, imtina elədilər həmrəlikdən kimi tənqid də şübhəsiz qərəzli xarakteri daşıyır, ədalətsizdir, doğru deyil. Və xüsusən bunun üzərinə getmək indiki məqamda, hətta bu olubsa belə, hətta bu belə olsaydı belə, bilirsiniz, bu belə deyil. Amma belə olsaydı belə, təkrar eləyən bunu təkrar-təkrar tirajlamaq demək lazım deyil. Mən çox baxıram, güya dırnaq arası bəzi müstəqil televiziyalar, mən belə bir maraqlı bir xəbər deyim, bizdə adətən hər halda mən daxil müxalifət dairələrində, hətta ictimaiyyət arasında da bu ASTV bir daha demək sayılır. Hədəfdə olaraq. Etiraf eləmək lazımdır ki, bu məsələlərdə ASTV özünü xeyli dərəcədə fərqli bir şəkildə göstərə bilib hələ ki. Razıyam siz. Yəni, mən qulaq asıram. Mən bu günləri, bax, elə bura gəlməmişdən əvvəl briefing gedirdi. Prezidentin köməkçisi, bu adətən o məlumat verir, bu məsələlər barədə köməkçi olaraq Müdafiə Nazirinin mətbuat katibinin ilə birlikdə Mətbuat xidmətinin rəhbəri ilə birlikdə bir briefing keçirildi. Orada bir cümlə yetdi. Mən birinci dəfə işlədim sözün doğrusu, rəsmi o səviyyədə. Hikmət Hacıyev mi? Hikmət Hacıyevin ki, o dedi ki, siyasi mənsubiyyətindən asılı olmayaraq bütün qüvvələr, bütün Azərbaycan, bütün fədə birdir. Mən bu siyasi mənsubiyyətindən asılı olmayaraq sözü mənim dərhal tutdum. İlk dəfədir, bu ritorikanı biz rast gəldik. Bugün mən onu tutdum. Yəni, belə olan məqamda bu 5-ci kolonluq eləmək və bu insanların şuurunu demək, təxrib eləmək, zədələmək niyə lazımdır? Bax, indi mən indi burada hələ ki ad çəkməyək, ünvan göstərməyək, amma mən eşitdim ki, demək, 92-ci il əskərlərinə dil uzadınlar. Yox, bütün sosial şəbəkələrdə o müzakirə olunur. O prezidentdə, hakimiyyətə, nazirlərə, baş nazirinə, müdafiə nazirinə söz desinlər, nə deyirlər desinlər, cavablamayacaq. Amma əskərə dil uzatmaq şərəfsizlikdir. Yox, əskəri bölmək olmaz. Əskəri bölmək. Biz burdan müraciət edirik. Əskəri bölmək olmaz. Həmin əskər ki, 92-ci ildə, özü də 92-ci il məğlubiyyətlər ili deyil. Böyük qələbələr ildi. 55%-i demək, Dağlıq Qarabağın özünün. Bəlkə o dönəmi bir də əzizləyicilərimizə çatdırıq. Bir azad elədiyi bir dönəmdir. 45% demək, hətta 55% də gedir. Demək, azad alındığı bir dövrdür. Söhbət Dağlıq Qarabağdan gedir. Dağlıq Qarabağdan gedir. Yüzlərlə bizim o dövrdə separatçıların və işğalçıların demək, o dövrdə artıq tutduqları yerlərin azad olunmasından gedir. Söhbət minlərlə, 20 minə yaxın şəhiddən gedir. Şəhiddən gedir. Və nə qədər bizim yüzlərlə milli qəhrəmanlarımızdan gedir. Belə şey olarmı yana?
O düşmançılık, bak bu düşmançılık da açık aydın. Mən heç başa düşmürəm. Yəni nə baş verdi? Bu bəzilərin beynində və qəlbində nə baş verir ki, əskərə dirazıblar, təkrar edirəm. Qoy hakimiyyəti tənqid etsinlər. Prezidentləri, baş nazirləri, yəni sizi Səhiyyə nazirləri desinlər. Hədəf olmağa da iraz. Biz hazır. Biz ocağımızı verərik. Amma həlak olan və bu gün şəhid olan, əlil olan, qəhrəman olan adamları bölmək, ümumiyyətlə əskəri bölmək nə deməkdir? Və heç cür bu məsələlərə bir daha təkrar edirəm, yol vermək olmaz. Və demək və bunu cavab verməlidir. Mən hesab edirəm ki, yəqin ki, biz bunu publik olaraq da, ictimai olaraq da müəyyən demək, hər yerdə də yəni biz qaldıracağıq və mənə elə gəlir ki, başa düşməlidir. Bəzilər ola bilsin ki, başa düşmür, bunu anlamır yəni. Yəni mən hələ də yəni bu qədər bu indiki məqamda, indiki vəziyyətdə olarmı yəni? Bu həddi keçmək. Bəli, həddi keçmək. Əziz izləyicilər, nəzərinizə çatdırıram ki, biz Azərbaycan Xalq Partiyasının sədri, keçmiş baş naziri Pənah Hüseyn ilə ölkədəki durumu dəyərləndirir. Hələ verilişimiz başlamazdan öncə də Pənah bəy ilə biz xarici ölkələrin telekanallarının Azərbaycanda, belə deyək, Azərbaycanın xalqının, Azərbaycan əskərinin apardığı haqlı davaya bir kölgə salmaq niyyətlərindən danışdıq. Biz bəzi Rusiya kanallarının Azərbaycanda translasiyasının dayandırılması ilə bağlı çağırışlar eləmişik əvvəlki verilişlərimizdə. Amma Azərbaycanda real televiziyası gedir Qarabağda döyüşən əskərin yanında siyasi ayrı seçkilik eləyir ki, heç bir də 92-ci il əskərini, mən burada ad çəkirəm, çünki bu ad çəkilməlidir, 92-ci il əskərini məğlubiyyət əskərləri adlandırır. Halbuki bugünkü əskər həmin əskərin övladlarıdır, elə deyilmi? Rüfət bəy. Bütün dünyada hal-hazırda şücaət göstərən, qəhrəmanlıq göstərən Azərbaycan əskərinin, bax, indi döyüş gedir ha, o qəhrəmanlığın, o şücaətin kölgə salmaq istəyirlər. Deyirlər ki, güya burada hansısa bir terrorçular vuruşur, güya xaricdən gəlmiş, hansısa bir Suriyadan gəlmiş, demək, muzdurlar bu hücum aparırlar. Bu Suriyadakı həmin muzdurlar elə bir güclü və böyük bir super, necə deyərlər, hansısa bir qabiliyyətə malik olsaydı, elə öz ölkələrində, öz yerlərində, öz vətənlərində onu nümayiş elətdirərdər, eləmi? Yəni, necə ki, bax bu əskərin üstünə biz görürük bunu, Fransanın prezidenti, demək, Macronun çox alçaq və şərəfsiz bir bəyanatları oldu. Yəni, açıq aydın əslində dildə atəşkəs, amma müharibə davam eləsin. Dildə sülh və qanlar tökülməsin deyilir, amma açıq aydın bu mövqeyləri ilə demək, dünyanın bir sıra gücləri, beynəlxalq güclər, beynəlxalq təşkilatlar müharibənin davam olunmasına, qanların tökülməsinə və həm də dinc əhalinin, demək, qanının tökülməsinə rəvaz verirlər. Körükləyirlər bunu. Açıq aydın benzin tökürlər bu yanğının üzərinə. Belə bir məqamda da təşkil edirəm Azərbaycan ordusuna, Azərbaycan əskərinə ləkələr atmağa çalışırlar ki, güya sən demə, demək, orada atılan toplar, uçan, demək, aviasiya, orada vuruşan və demək o mövqeyləri ələ keçirdən, ölən, qan tökən demək insanlar bu hardasa xaricdən gəlmiş adamlardır. Bu təxminən paralel biz 5-ci kolon axtarırıq, amma yəni yada düşür və Bakının mərkəzində bu məsələlər. Mən hesab edirəm bu bir balaca ola bilsin ki, həm də savadsızlıqdan irəli gələn bir məsələdir. Qərəzdən irəli gələn məsələdir. Bu qərəzi kənara qoyaq. Bilirsiniz, mən sizə açığı deyim. Elə məsələlər var ki, ən azı bu müqəmlərdə saxlayaq onu ya tarixə, tarixlərin ötəsində, ya da bu savaşdan sonraya. Demək, ondan sonra danışarıq, tartışarıq, diskusiya apararıq, araşdırarıq, təhlil edərik. Bu, başa çatsın bu döyüş. Bu döyüş başa çatsın. Bax, dünənlər mübahisələr gedir. Tək oğulları aparmaq olar, olmaz. Elə mi? Məsələn, tək oğlu olan atalardan biri mənim. Mən bir oğlum var. Məsələn, mən hansısa bir o, dedim ki, mən buna səs vermərəm. Hamı getməlidir. Elə mi? İki oğlu olub, iki oğlu da şəhid olan, demək, ailələrimiz var. İndi xəbərlər gəlir, demək, heç, demək, hələ ailə qurmayan, amma mənim qardaşlarımın nə qədər övladı var, qoy onlar yaşasın deyib, könüllü cəhbiyə yollanan insanlarımız var. Müngəsevirdə bir ananın iki övladı. Onların siyasi hansısa əqidəsi, dünya görüşü, onların mənsubiyyəti hətta araşdan varmı? Pənah bəy, təbii ki,
Biz neçə vaxtı deyirdik ki, milli iradə ortadadır. Özellikle son 2 ayda bizim millet olarak bir daha iradəmizi ortaya koymamız gurur vericiydi. Çatışmayan siyasi iradədir və siyasi iradə də sentyabr ayının 27-sində ortaya koydu özünün hərbi iradəsini, siyasi iradəsini və bugün savaş gedir və bugün savaşın ön cəhbəsində əskərlər, arxa cəhbəsində də media, siyasi institutlar, vətəndaş cəmiyyəti institutları bir mənalı öz sözlərini deməlidir. Mən istəyərdim ki, bir siyasətçi kimi bugünkü savaşın beynəlxalq reaksiyaları haqqında sizin fikrinizi eşidək. Nələr baş verir? Fransanın mövqeyini gördük. Azərbaycan ordusunun indi onun bu hərəkətləri gözdən salmağa çalışırlar. Azərbaycan ordusunun çox güclü bir əks hücumu müəyyən çaşqınlığa səbəb olub bəzi dairələrdə. Və bu ay xarici muzdular, Türkiyənin burada yeri gəlmişkən qardaş Türkiyəyə, onun rəhbərliyinə, özəlliklə onun dövlət başçısına, cənab Erdoğana. Demək, bir mənalı qeydsiz, şərtsiz müdafiəsinə görə, bu haqq içində, ədalət içində Azərbaycan xalqının yanında olduğuna görə minnətdarlıq və şükranlar hər bir Azərbaycanlıdır. Mən də burada fürsətdən istifadə edirəm. 18-ci ildə belə olubdu. 90-cı illərdə yenə belə olubdu. Və indi də belədir. Öz apogeyinə çatdı. Və bugün Türkiyə əleyhinə və bugün Türk milləti, Türk dövləti, onun buradakı siyasəti əleyhinə danışan hər bir şəxs Azərbaycanın düşməlidir. Tək Türkiyənin düşməli deyil, Azərbaycanın düşməlidir. Azərbaycanlılar burada danışırsa vətən xainidir, millət xainidir. Yəni bunu gərək biz, belə, bax, orada 5-ci kolon filan axtaranda, bax, burada görmək lazımdır. Yəni bu da biz testdir. Türkiyəyə münasibət, Türkiyənin siyasətini olan münasibət. Amma Azərbaycan ordusunun bu işdə əsas ağırlıq Azərbaycan ordusunun və Azərbaycan əskərinin üzərindədir. Və Azərbaycan, bunu da demək lazımdır, bilirsiniz, hər halda bizim müşahidə elədiyimiz odur ki, Azərbaycanın siyasi rəhbərliyi də qəti bir mövqe nümayiş elətdirir və bugünə bu ana qədər də bu qəti mövqeyi biz görürük. Və bunun gözdən salınması üçün cəhdlər, bax, bu Azərbaycan əskərinin, Azərbaycan ordusunun bu gözlənilməz o bəziləri üçün olan qüdrətinə edər gəlir ki, bunu qaralamağa çalışırlar, bunu aşağı salmağa çalışırlar. Yəni, bir diqqət edin, Birləşmiş Millətlər Təşkilatının Təhlükəsiz Şurası ateşkəs səs çağırır, qurbanlara görə biz, demək, üzülürük, narahat olur. Amma öz qətnamələrini xatırlamır. O qətnamələr yerinə yetilsəydi, 30 il bundan əvvəl bu müharibə qutarmışdı. Birləşmiş Millətlər Təşkilatının qüvvədə olan qətnamələri var. Ya üç dövlətin rəhbəri, deyək, Trump, Putin və Macron, demək, bu Minsk qrupunun həmsədrlərinin olduğu dövlətlərin başçıları, demək, bəyanat yayırlar, qeydsiz, şərtsiz atəşkəsə çağırırlar. Amma burada bu atəşkəsi bu müharibənin dayandırılması üçün nəyin lazım olduğu barədə hər hansı bir konkret ifadə belə, demək, işlətmirlər. O baxımdan da, yəni, bu dövlətlərin özlərinin mövqələri olan başqa sənədlər var. Təhsil Təhlükəsizlik Şurasının qətnamələri deyil ki, Avropa Şurasının, Avropa Birliyi Parlamentinin, ATƏT-in, o dövlətlərin başçılarının 2008-də, 2010-da imzaladıqları məlum və konkret, deyək ki, bu barədəki müəyyən yol xəritəsini cızan sənədləri var. Bunlar həyata keçirlərsə, ki, bunları həyata keçirmək beynəlxalq, demək, ictimaiyyətin və bu beynəlxalq güclərin qüdrətli daxilindədir. O halda bu müharibə çoxdan təkrar edilən bitmişdir. 30 il, 20 il, 10 il və hətta indi də bu, demək, nədir tələb? Ermənistan qoşunları, işğalçı qoşunları Azərbaycanın işğal olunmuş ərazilərindən çıxsın. Terrorçu, yəni silahlı qüvvələr təmizlənsin. Ondan sonra həmin ərazidə istər erməni əhalisindən olsun, mənşəcə erməni olsun, istər türk olsun, istər başqa deyək ki, bizim demək, xalqlarımızın nümayəndələri olsun, bir ələ verib, demək, bir yerdə yaşayarlar, yaşamazlar, onu göstərərik. Mən sizə bir şey deyim, bəzən bu barədə danışım. Mən əminəm ki, əgər bu dediyimiz hallar baş versə və Azərbaycanda, bu Dağlıq Qarabağda, bu müharibənin törətdiyi yaralar aradan qalxsa, hələ 15-20 il sonra referent əhalimiz də ora qayıtsa, bu qaçqın düşmüş, qovulmuş, dərli salınmış əhali də ora qayıtsa, bilmək olmaz ki, hətta o erməni, mənşəli əhali ki, var ki, Azərbaycanın konstitusiyasını və Azərbaycan dövlətinin sərhədlərini qəbul edib, özünün Azərbaycan vətəndaşı sahibi orada qalacaqlar. Onların referendumda nəyə səs verəcəyi hələ məlum deyil. Çünki əslində bu erməni milləti
təkə demək bizə məhrumiyyətlər və bədbəxtliklər, fəlakətlər gətirir ki, özlərinə də gəlir. Özlərinin başına böyük bir daşı salıblar. Daşı salıblar və o daşın altından da qalxa bilmirlər. İndi onların içərisində mümkün deyil ki, bunu da başa düşünməyənlər olsun. O baxımdan da amma indi mən təkrar edirəm, bu sonranın söhbətləridir. Bu beynəlxalq o güclərin bu reaksiyası da burada bu qanı, bu odu, bu alovu saxlamaq cəhdindən başqa bir şey deyil. Pənah bəy, yeri gəlmişkən, elə bu kontekstdə sualım bundan ibarətdir ki, verilişimizin də sonuna təxminən 2 dəqiqəmiz qalıb. Əhalini bu dəqiqə, yəni dünəndən etibarən daha çox, təxminən həm mediada, həm siyasi kulvarlarda bir nigaran edici xəbər dolaşır ki, yenə 2016-cı il təkrar oluna bilər, yenə Rusiya işə qarışa bilər. Bax, o təkrar oluna bilərmi? Rusiyanın ritorikası hər halda 2016-nı göstərmir, onun təkrarı deyil. Bilirsiniz, mənim mövqeyim bu məsələlərdə, mən bunu asıl ifadə eləməkdə də çəkinmirəm. Baxmayaraq ki, bax, o narahatçılıq, o mənim də içində var, bir Azərbaycan olaraq. Bəli. Amma bu məsələlərdə qərarı verən dövlətdir, müvafiq orqanlardır və döyüş əməliyyatlarını başlayan da, onu da bitirən də, demək, dövlət olmalıdır. Əks təqdirdə biz hansısa bir xaosa gidərik. Amma dövlət də bilsin ki, bax burada Azərbaycan xalqı küll alında bu məsələnin bitməsini istəyir. Bu torpaqlarımızın axıncı düşmən əskəri çıxana qədər, ərazi bütövlüyümüz bərpa olunana qədər, düşmənin tutduğu işğal edə ərazilərdə Azərbaycan bayrağı qaldırılana qədər bu savaşın aparılmasında israr edir, təkid edir, özünün qanı ilə, canı ilə, malı ilə bu məsələdə hazır olduğunu bəyan edir. Dövlət də qərar qabiliyəcəksə, nə qərar qabiliyəcəksə, mütləq bu iradəni buraya nəzərə almalıdır və alsın. Pənah bəy, son sualdan sizə müraciət edirəm. Bugünkü əhalinin psixoloji durumu. Mən ilə gəlir ki, bu sualın cavabını özüm bilirəm. Amma mən istəyərdim bir qısa, yəni bir dəqiqəlik də olsa, dəqiqə yarımlıq da olsa, bir 92-ci ildə o qələbələr dönəmi ki var idi, Ağdərədəki hərbi əməliyyatlar dönəmi, bir müqayisə aparanda bir paralellik görürsünüzmü? Yəni oxşarlıq görürsünüzmü? Bilirsiniz, mənə bir, bura gəlməmişdən əvvəl, bir saytdan zəng elədilər, bir yəni jurnalist zəng elədi. Və dedi ki, qələbə olacaqsa, Ali Baş Komandanı təbrik edəcəksiniz. Biz qələbə olacaqsa, o qələbəni çalan əskəri də, o qələbəni əldə edən xalqı da və o qələbə dövründə prezident və Ali Baş Komandan kim olursa və indi də kim olduğu məlumdur, ona təbrik əlbəttə haqq edir. Əskərim, xalqım və bu döyüşdə, bu savaşda o qələbəyə aparıb çatdırılacaqsa bu, o bayrağı sancan, əmir verən, demək, rəhbərlik də əlbəttə ki, təbriki haqq eləyəcəkdir. Mən paraleli niyə görə dedim? O vaxt Ağdərə alınanda mərhum Rövşən Cavadov gətirdi bir açar rəmzi simvali şəkildə. O dövrdə Azərbaycan Respublikasının prezidenti Elçi bəyə təqdim elədi. Biz gözləyirik o cür təqdimatları, o cür halları. İnşallah. Soyuqluq var idi. Və inşallah. Yox, o dövrdə yəni. Yox idi. Yəni, demək, niyə görə bunu dedim? Yəni, əhval-ruhiyyə indi elədir ki, o soyuqluqlar, o münasibətlər, fərqlilər və s. hamısı arxa plana keçirdi. Şübhəsiz, mənim də ısrar etdiyim o idi. O baxımdan, bax, o baxımdan biz o günləri sanki içində yenidən yaşayırıq. 92-ci ilin yay hücumu vaxtı, iyun ayından başlanan, dalğada qərərin gəldiyi, torpaqların azad olunduğu, tutulduğu dövr kimi yaşayırıq. Mən inanıram və arzu edirəm, yəni, istəyirik ki, hamımız, ki canımız, qanımız, o əskərimizin qanı tökdüyü bu döyüşlərdə əlbəttə ki, qələbə ilə qutarsın və inşallah qutaracaqdır. Çox təşəkkürlər. Başqa, yəni burada başqa bir, hansısa bir istiqaməti, hansısa bir nəticəni hətta danışıb təlib eləmək istəmirəm. Hər şey vətən üçün, hər şey qələbə üçün. Çox gözəl. Pənah bəy, elə bu notlarla da bitirək, bu optimist notlarla. Əziz izləyicilər, nəzərinizə çatdırıram ki, verilişimizin qonağı Azərbaycan Xalq Partiyasının sədri və dönəmin, yəni 1992-93-cü illərdə yəni Azərbaycanın həm dövlət katibi, həm baş nazir olmuş Pənah Hüseyn idi. Sağ olun, sağlıqla qalın Pənah Hüseynə təşəkkür edirik. Tanrı vətənimizi, millətimizi, bugün ön cəhbədə olan əsgərimizi qorusun.